Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Salam, biz Sabirabad rayonunun Nizami kəndində yaşayırıq. Aprel ayının 8-dən 8-i gecə saat 4 radələrində evimiz yandı. Gördüyünüz kimi bax, evin demək olar ki, hər bir tərəfi yanaraq yararsız vəziyyətə düşmüşdür. Yəni, evdən demək olar ki, heç bir əşya da çıxarda bilmədik. Dəyəri nə varsa hamısı yandı. Maddi cəhətimiz də çox çətindir. Yəni, xahiş edirik, çox xahiş edirik, bizə kömək göstərəsiniz. Baxın, bura kuxuna deyil, yanğın buradan baş vermişdi. Dəyəri nə varsa hamısı yanaraq kül olmuşdu. Dəyərli heç nə qalmamışdır demək olar ki. Ev tamamən yararsız vəziyyətə düşüb. Yəni 10 günə yaxındır, 10 gündür qalmışıq çöllərdə. Çox xahiş edirik, bizə köməklik göstərəsiniz. Baxın, yanğın nəticəsində olan partlayışdır bu. Olan ev çöküb. Bizim də maddi cəhətimiz çətin olduğuna görə, yəni yeni ev tikməyə gücümüz çatmır. Xahiş edirik, çox xahiş edirik, köməklik göstərəsiniz bizə. Allaha xatir bizə köməklik göstərəsiniz.